Salam, mədəniyyət xəbəri ilə tanış olun. Portuqaliyada xalq rəssamı Tahir Salahovun əsərlərindən ibarət Azərbaycan ekspozisiyası təşkil olunacaq. Mədəniyyət və Turizm Nazirliyinə verilən məlumata görə ekspozisiya Portuqaliyanın Lissabon şəhərində keçiriləcək. Ənənə və müasirlik Beynəlxalq İncəsənət Festivalı çərçivəsində nümayiş ediləcək. Oktyabrın 8-dən 17-sinə kimi baş tutacaq ekspozisiya Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə keçiriləcək. Qeyd edək ki, 2007-ci ildən etibarən Moskva mədəniyyətin dəstəklənməsi və müasir incəsənət İnkişafı Fondunun təşkilatçılığı ilə ənənəvi olaraq hər il ənənə və müasirlik Beynəlxalq İncəsənət Festivalı keçirilir.